Mən gəldim, Səlimə nə aldım yasamalım oldum evdə geyinməyə. Evdə geyinməyə 22 manat 55 qəpik vermişəm bir-iki dənə şeyə. Oğluma canım qurban, bizim dırnaqarası adada o biri uşaqlarını oxudan kasıb papıçkamız 7777 yaylıq tutmaqlıdır ki, mən çox kasıbam, yalası doğru olsun. Amin inşallah. Allah ağzından eşitsin o kasıb olmaq söhbətini. Heç nə demirəm, qarğış deyil. Adadakinin qiymətini bir fikirlər. Birazdan da şey oxuyacaq, magistratura ilə 17 min. Elə kasıbdır ki, uşaqlar da işləmir, adada oxuyur. Arvadağa da işləmir. Özü mən sizə deyim ki, belə yumruğunu döysün, arvad evdə oturmalıdır. Yox, kişilərdən deyil, bu arada demokratikdir. Yəni, arvad işləsə də olar, işləməsə də. Başa görünür, necə işləyir. Demək, pul var da. Eləmi? Kredit də olsa ödəyirsən də. Amma xəstə uşağıma qıymırsan. O uşaqların günahı yoxdur, papıçıqa. Sadəcə o uşaqların günahı odur ki, sən xəstənin boğazından kəsib xəstəni cəfada qoyub, onları səfada qoyub, onları günaha keçirdirsən. Yəni xəstə qardaşların boğazından, cəfasının şotundan onlar səfa çəkirlər. Bax, günah odur. 16 yaşından sonrası amma həqiqətən günahdadırlar. 18 yaşından sonra 100% günahdadırlar. Nə kasıb atalarına kömək edirlər, nə də gəlib xəstələrə baxırlar. Sonra da deyəcəklər, biz bomba bacıyıq, bomba qardaş. Qardaş nə alır bilmirəm, bomba psixoloq bacımız var. Qardaş, autizm plus əqli gerilidir. Bombastik. Süper, o psixoloqa gedən yarayacaq. Der hamını, bəzər özlü gəzər iynə var, iynə, taxmacası. Hamını psixoloji dərəcədə müalicə edəcək, amma qardaşa elə olacaq. Bax, o da bizim psixoloq bacımıza aiddir. Baxırlar, baxırlar peyqdə. Kef eləyin, haqqımızı halal eləmirik. Nə o ataya, nə ögey anamıza, nə də ata ilə ögey anadan törənən uşaqlara. Mənim bir padruqam vardı. Amma hər şey atada nasıldır? Deməli, bu ərə getmişdi evliyə. Kişi də xacıdır. Belə bir yaxşı oğlandı əslində. Belə insanlara qarşı pis deyil, yaxşı oğlandı. Abam onun ilk, deməli buna rast gələncə boşanmış idi. Daha bizimki kimi nişan yolu adamın insafı var. Rəsmi nişanla, rəsmi evli adamla nişanlanıb sonra qaça-qaç boşandırıb ərə gedənlərdən deyildi. Yəni boşanandan neçə vaxt sonra bundan tanış olmuşdu. Uşaqlarına baxırdı, elə ki buna rast gəldi, bu da biraz stervozlu idi. Qoymurdu. Uşaq da bunlara gələndə, nənəsi gilə gələndə davı salırdı ki, niyə mənim o uşaqdır? Dedim, abala, o uşağın sənin uşağı pisliyi dərdi. Qadir, yox, yaxşıdır. Yəni, bəlkə də onlardandır. Elələrin bəxti düz gətirir, narahat olmayın. Laqı dəyər. Rəsmi evli olan adamla nişanlanan qızın və ona rəsmi evli adama həsini verib nişanlayan qızın ata-anasının əxlaqi dəyərlər. Onları tərbiyə etdiyi uşaq nə olacaq ki? Necə oldu? Biz boşanandan 12-20 gün. Ya heç bir ay keçmədi ki. Düzdür, bizdə də qaynanam 2 ayın içində məni yığcam ələ vermişdi. Elə bir yanğından mal qaçırdı. Bilmədim daha indi ikinci partiyada oğullarına görə yanğından mal qaçırdılar ya qızın ailəsi yanğından mal qaçırdı. Ərinin ikinci arvadına deyirəm. Naskilər aldım. Takşdol papçıqa 22 min, 22 manat. Bağışla sən. O sevimli adada oxuyanların kimi brend geyinmir. Sevimli adada oxuyanların gedib Yasamal Moldan geyinməyəcəklər ki, mütləq olaraq adadakılarla olmalıdırlar. Altlarında maşın, əllərində iPhone, stage-a getməlidirlər. London, Paris. Sen kasıbsan axı, yalansa doğru olsun. Valla. O diplomları heç nəyə yaramasın. İngilis dilləri heç nəyə yaramasın. İstəyirsiniz deyin ki, Rəhmaniyə qarşı elə Rəcəb eləyirəm. O atadan tərbiyə görən oğul qız nə olacaq ki? Belə bir naskilər aldım. Valla cürbəcür qiyməti idi. 50 qəpiyə olan var, 2 manat olan var. Gəlin belə deyək də, naskilərə nə qədər pul vermişəm. Hesablarıq. Deməli, bir dənə mayka aldım. Yəni hərəsi bir qiymətədir, yadımda deyil, ona görə deyirəm. Maykanın biri, valla belə maykaların bəziləri 15 idi, bəziləri 9 idi. Bunun biri 9 manatdandır. 18 manat hələ bu maykaya vermişəm. Naskilərə də toplam 22 manat 55 qəpikdən 18 manat çıxanda nə qədər eləyir? 4 manat 55 qəpik. Hə, papçıqa, get biraz da bilsən, necə elə, 2000 pulu götürdüm, 8000 oldu 10 ildən sonra. Gələcəyə inanla, qoymuşam kapitala vlajini, sərmayə, onu kalkulyasiya eləmişəm, 10 ildə gec götürsəydin daha çox olardı. Hə, yazıq, yazıq. Ortada da pullar göndərmişəm, hansın ki, vəkilim bilmir, yazıq, o sağlam uşaq. Ay, uşaqlar,
Günahımızdan keçin, qardaşınızın günahından keçib biraz sizin boğazınızdan kəsmişəm. Bomba qardaşsınız, bomba bacısınız. Sinəsə döyün, cayıllar olsun. Cayılların yanında sinəvədə qaqaş. Deyinə mən bomba qardaşım. Sən də bacışqa, qızların yanında. Deyinə mən bomba bacıyam. Bacışqa, qaqaşqa. Qaqaşqa, nəyisə. I am very good brother. I am very good sister. Really? I am very good sister and are you very good brother? Yeah. Are you sure it? Neyse. Yeah, so. Ben de bilemem İngilizce. Gel biraz ben de İngilizcem tekrarla cücanlarınızı. Valla bölgün seçtim Selim'e. Buna 4XL yazıklar. Evde giyinmeye böyle. Küçüğe de giyinmiyorlar. Hep Selim'in sinesinde yanıklar var. Və belə. Səlimə mübarək. Ayağı yüngül olsun. Balam, oyunlar olsun. Bütün dünyanın gəlsin. Good brother and good sister. Believe me, please. Biz dövlətlərindən də sizin cibinizə daha çox. Atanız iPhone indiki paslini model. Ən son model iPhone alışdı. Mən gələcəkdə olan modelin pulunu verəcəm ki, birinci sizə gətirməyirsiniz. Siz axı nə qədər olmasa oğlumu. Very good brothers and very good sisters. Buna deyirlər Azari English. Elə English Azari. English in Azari. English in Azerbaijan. Rahim is English. Nəysə. Niyə belə eləyirəm? Biləm ki, baxırlar fake profilda. Baxırlar, baxırlar. Qoy baxsınlar. Qurbanlıq bayramlarda da qurban kəsib paylasınlar. Elə atanın evlad, xəstə evladı üçün 7777 yaylıq götürən, süfrəsinin qalıqını nə vaxtsa atan, kalkulyasiya eləyən atanın qurbanı, namazı, orucu qəbul olunarmı? Yox. Onu tanımayanlar üçün deyərlər ki, o çox həssasdır. Xəstəyə qarşı. O xəstəyə olan həssaslığı öz o sağlam uşaqlarına, Səlimin sağ əli onun sağlam uşaqlarının başına, onu da görərik necə xəssis. Həyatdır da, bugün bu uşaq olsa xəstədir sabah. O uşağın, o uşaqlardan törənən və mən sizə deyim ki, genetik olaraq biz tərəfdən yox, məhz ərim tərəfdə var elə şeylər. Genetika səndən keçir, əzizim. Əziz, my ex-husband, my dear ex-husband genetik olaraq sizdən keçmiş. Və bilmək olmaz, sən insanların uşaqlarında da genetika cıqıracaq, ya onların uşaqlarında. Amma pislərin bəxti üzdə olur da, nə yapalım, nə yapalım. Nəsə, əzizlərim, işdə böyük. Çırvuz Mughaliyan fabrikanla danışırdım axı. Nəysə, qırmızı davaya düşürdü, ətirli qiyanı qanalıq edirdi. Amma söhbət ondan deyil, yəni onun xasiyyəti çırvuzun ola bilər, o pis ola bilər. Hətta fikir vermişdim ki, o kişi buna rast gələnəcək, hiç bunun uşağı yox idi ya o vaxtı. Öz övladlarına bəslədiyi gözəl münasibədən sonra soyulmuşdu. Hətta bu uşaq olanda, indi valla bilmirəm, fabrika tərim deyirdi ki, əşi böyüyəndə ataları ev alacaq da, institutu girəndə kömək eləyəcək. Ay, sən boyansan. Ay, sən boyansan, ona ev alsan. Yəni, ögey ananı başa düşürəmi, deyə bilər. Amma ata-ata olmalıdır. Bütün övladlarına eyni gözləm. Baxmalı, mən təsək bu fabrikanı deyirdim ki, sən niyə eləyirsən? Deyirsən, onun tərəfi saxsan. Deyir, amma bala, birinci o boşanmasıydı, sən ona ərə gedə bilməzdin. O boşanın üstündən bir nə qədər müddət keçib, sənə rast gəlib, alıb, bəxtin olur. O bir, çox sağ ol, o boşan. Onu da qoyduq qırağa. Onun xasiyyəti pis olub, bunun xasiyyəti pis olub, nəsə boşanda mənə aidiyyəti yox. Fakt odur ki, o da onun uşaqlardır, sən doğan da onun uşaqıdır. Yəni ki, o uşaqlarında günahı yoxdur, sən doğandır. Yəni, sabah da səni boşaya bilər, olursun ola bilər. Yəni, bu uşaqlar eyni hüquqludurlar atanın üçün. Abdəsini də gətirməmiş daha. Yəni, ən böyük təqdir, laf ögeyana, ögeyana olsuna. Bacı qardaşlar da ögeyananın nəcür deyim, prinsipi ilə. Bizim ögeyanamız bilmə, bəlkə yaxşı xasiyyət var, yalan deyərəm. Yəni, mən başa düşəni, rəsmi evli adamla, mənim bu insan mənə nə barışmağa gəlirdi, nə boşanırdı, buna rast gələndən sonra dərhal bacı-bacı boşanır, rəsmi evli adamla. Yəni, bir də bu əsdə ilə ailəni dağıdan deyirsən sən də. Deyirlər, ailə dağıdan ailəsi olmaz, elə də deşəndə ailəsi olur. Nəysə, bizim axırımızı sonumuzu gözəl eləsin, onu da ailə dağıdan, nəysə.
Yəni ki, amma yox, mən fərqim ayrı qalmışdım. Başqa sürü olsun. Gəyən o gəyən alıqını eləyədilər. Amma kişi-kişi olmağı da atak olmadı, yumruğun yeri olmadı. Mən o uşaqlar da mənim uşağımdır, bu uşaqlar. Bizim variantımız da deməkdir ki, mənim bu uşağım budur, onlar da o da, hətta bu xəstə uşaq, onlardan daha çox qayğı. Qayğı yanaşıb, ehtiyacı var ata kimi. Adalar da oxur. Hamısı ta bronda otursun, kasıb olduğunca, arvaqda bronda otursun uşaqlar da gedib partayım işləməsin. O qədər oxuyan uşaqlar var, gedib bazarda alıb eləyir. Nə var ki, hala pulunun qazanlar, küçə süpürürlər, magazin işlədirlər, həmçisi halda asistantlıq eləyirlər, ondan da yaxşı yerlər düşdürürlər. Deməli, pulum var da. 7777 kasıbın imkanı yoxdur, yalansa da oxursun. Ailəmi gücləni saxlayırmış, yalansa da oxursun. Allah haqsın. Allah hələ evrənə necə mesaj göndərsən, elə də olsun. Ay, mənim oğlum. Yəni ki, ata-ata olmalı. İstəyir mənim parıqımdan da, istəyir bu halda, istəyir ki, bu halda.